Gəndob Xaçmaz Yalama Rusiya Federasiyası ilə Dövlət Sərhəddi avtomobil yolunun 6-cı kilometrindən ayrılan və Padar kəndinə gedən yolda yenidən qurma işlərinə start verilib. Sözü gedən yol uzunluğu 2500 metr olmaqla 600 əhalinin yaşadığı yaşayış məntəqəsinə qədər rahat gediş-gəlişi təmin edəcək. Yolun layihə üzrə hərəkət hissəsinin eni 6 metr, çiyinlərin eni isə hər bir istiqamət üzrə 2 metr təşkil edir. Padar yolu 4-cü texniki dərəcəyə uyğun yenidən qurulur. Yolun müəyyən hissəsində genişləndirilmə, alt və üst layın tikintisi işləri görülür. Marşrut boyu yararsız hala düşmüş müxtəlif diametrli su ötürücü borular yeniləri ilə əvəz edilir və zəruri olan yerlərdə müxtəlif diametrli dəmir beton boru quraşdırılır. Layihənin sonuncu mərhələsində hərəkətin normal təşkili üçün yol nişanları, kilometr göstəriciləri və siqnal dirəkləri quraşdırılacaq, üfüqi nişanlanma xətlərinin çəkiliş işləri aparılacaq. Texnoloji arıcılığa uyğun olaraq birbaşa agentliyimizin rəhbərliyi nəzarəti altında aparılan yenidən qurma işləri kənd əhalisinin gediş-gəlişinin rahatlaşmasına gətirib çıxarmaqla bərabər yük və sərnişin daşımasını da asanlaşdıracaq. Tərtib olunmuş qrafika uyğun işlərin qısa müddət ərzində aparılaraq yekunlaşdırılması üçün əraziyə lazımı sayda canlı qüvvə və texnika cəlb olunub.